May ayında müharibə başlayacaq. Qarabağda antiterror əməliyyatlarının anonsu. Ermənistan, Qarabağdakı separatçılar və Rusiya mütləq şəkildə öz boyunlarının arxasında Azərbaycan ordusunun nəfəsini hiss etməlidir. Yalnız belə olan təqdirdə Azərbaycan istədiklərinə nail ola bilər. Düşünürəm ki, bu informasiyada məhz həmin istəklərə yönəliş dövriyyəyə buraxılan bir məlumatdır. Bunun həqiqət yükü olsa da, olmaya da bilər. Kanal 13 xəbər verir ki, bu sözləri Sferi Az'a açıqlamasında may ayının əvvəlində Azərbaycanın Qarabağın dağlıq hissəsində növbəti antiterror əməliyyatına başlayacağı barədə məlumatda gedən informasiyaları şərh edərkən politoloq Natiq Miri deyib. Onun fikrincə, bu tipli xəbərlər daha çox informasiya savaşının tərkib hissəsi kimi nəzərdən keçirilməlidir. Rusiyada institutlaşmış dezinformasiya şəbəkəsi mövcuddur. Qarabağdakı prosesləri Rusiya öz nəzarətində saxlamaq və idarə etmək üçün belə dezinformasiyalardan istifadə edir. Qarşı tərəfə belə informasiyanı ötürməklə hansısa hazırlıqları gördüyünü diqqətə çatdırırlar. Burada əsas hədəf öz istəklərini təmin etməyə yönəlib. Azərbaycan isə zaman-zaman bu cür informasiyaları dövriyyəyə buraxmaqla həm Ermənistanı yola gətirmək, həm də Moskvanı aqressiv siyasətindən və İrəvanı dəstəkləməkdən əl çəkməyə vadar etmək istəyir. Məsələnin kökündə dayanan budur. Yoxsa, mayda hansısa antiterror əməliyyatının keçiriləcəyi ilə bağlı məlumatı heç bir media orqanı konkret informasiya olmadan iddia edə bilməz. Çünki bu məxfi informasiyadır, kimsənin bilməsi mümkün deyil.